Ustad deyir ki yaxşı olar ki bir gün qabaq, Rəcəbdən bir gün qabaq. Ya yani biraz qabaq, bir gün qabaq. Bir qüssul alın. Nə qüssli, tövbə qüsslü. Di bir ibadat var, onu eləyəcəksiniz. O da peyğəmbər dedi ki, Zilqədə ayında dedi. Zilqədə ayının birinci bazar günü Belə kim tövbə eləmişsə, belə tövbə eləsən. Düzdür, o gün xüsusi günüdür, amma belə günlərdə də eləmək olar bu ibadəti. Yaxşı? O alim deydi o ibadəti belədir. Tövbə qüssu alın. 1. Sonra dəstəmazı alın 2. 2 rükət, 2 rükət. 2 dənə rükət namaz qılın. Niyyətə tövbə namaz qılırsınız. Hər rükətdə, hər rükətdə həm surəsi, 3 dəfə İhlas, Qulhuvallah yani. 1 dəfə Nas, 1 dəfə Fələq. Yaxşı. Elə iki rəkat bu iki rəkat namazı bitirdiniz, 4 dənəni. 2 rəkat, 2 rəkat qılırsınız amma süb namazı kimi. Bitirdiniz, 70 dəfə desən əstəğfurullah və ətubu ilə. Bu da qutardı. Sonra bir dəfə desən la havla və la quvvata illə billah. Bu da qutardı. Axırda bir dənə duası var. Ya Əziz, ya Gəffar. Ey Əziz olan Allah, ey Gəffar bağışlayan Allah. İxfirli zunubi. Günahlarımı bağışla və zunubə cəmiu'l-möminin bütün möminlərin günahlarını bağışladı. Və möminat, möminə xanımların günahlarını bağışladı. Fə innəhu la yəxfiruz-zunuba illə ənt. Günahı səndən başqa kim bağışlayar ki? Cavab gələr ki, tövbəm qəbul oldu. Günahların bağışlandı. Yenidən başda həyata. Elə bir təzə doğuldu. Seyid ibn Tavus İqbalul Əmalda bu bu məruzuna gətirib. Deyir ki, nə olar bu namazı qılan insan? Aqibət bir xeyir gedər. İmanla dünyadan köçər. Hamı imana dünyadan köçməyəcək. Bu bir. 2. Qəbrin nuru olar. Qəbr əzabını görməz. 3. Valideynləri ondan razı qalar. 4. Ruzi, ruzi genişlənər, artar. 5. İndi ruzi yalnız maddi deyil, mənəvi və maddi dəruzdur. 5. Allah yalnız onu bağışlamaz, həm zürriyəsinə, həm məğfirət onun valideynlərinə nazıllar. Həm özünə, həm valideynlərinə. 6. Mələkül Maut ölüm mələyi canı rahat alar. Rahat alır. Hələ başqa sözlər də var idi. Xulosa, Rəcəb ayına bir gün qalmış, tövbə qüssəti və bu namaz. Ustad buyururdu, bu namazı qılın və bu tövbəni eləyin. Hazırlaşın. Qırxbay gəlir.